və Hadrutun azad edilməsi düşmənə sarsıdıcı zərbə vurdu. Belə bir strateji ərazinin düşməndən təmizlənməsi hərbi üstünlüyümüzü sübut etməklə qalmadı. Həm də Ermənistan ordusunda xaosa, çaşqınlığa səbəb oldu. Bu, müharibənin dönüş nöqtəsi idi. Azərbaycan ordusu bundan sonra Şuşa və Xocavənd istiqamətində irəliləməyə davam etdi. Hadrut qələbəsinin detallarını Tahirə Tağıyeva danışacaq. Gördüyünüz Cəbrayıldan Hadruta gələn əsas yollardır və Azərbaycan əskəri dağlarda mövqelənərək qəsəbəni və qəsəbəyə giriş-çıxış yollarını tam nəzarətə götürmüşdü. Əlbəttə, burada mövqelənmək asan başa gəlmədi. Düşmən neçə illər ərzində bu Qarabağ torpaqlarında, həmçinin Hadrutda gizli, ağla gəlməz mövqelər qurmuşdu. Dağların üstündə, meşənin arasında yerləşən bu mövqe Erməni Silahlı Birləşmələrinin keçmiş mövqelərindən biridir. Lakin onlar bir şeyi bilmirdilər ki, nə qədər yaxşı gizlənsələr də, kamuflaj olunsalar da, Azərbaycan əskərinin əlindən heç bir yerə qaça bilməyəcəklər. Bizim orduda da tam bilinmirdi ki, düşmən hansı istiqamətdən atır. Sonra biz onları müəyyən etdik. Ordumuz çətin də olsa mövqələri yardı və düşmən Hadrut istiqamətindən geri çəkildi. Geri çəkilən düşmən məkrindən əl çəkmir. Hər hansı bir daşın dibində video çəkərək ermənilərin Hadrutda olduğunu və onun azad olunması ilə bağlı yayılan xəbərlərin yanlış olmasını sübut etməyə çalışırdı. Biz Hadruta biraz da yaxınlaşdıq. Bax, burada Artsax Müdafiə Ordusunun snayper qrupu işləyir. Diversantlar iki istiqamətdən hərəkətdədir. Bir qrupu mənim sağ əlim istiqamətindən, digəri isə bax bu təpənin arxasındadır. Haradakı atışma gedir. Ehtimal olunur ki, onlar Türk xüsusi təyinatlılardır və onlar mühasirəyə alınır. Hücuma cəhd edərlərsə məhv ediləcəklər. Azərbaycan əskərinin məruzəsi isə erməni yalanlarını darmadağın etdi. Yayılan görüntü hansısa daşın dibindən yox, Hadrutun mərkəzindən idi. Rəngli bayrağımız artıq Hadrutun mərkəzində takılıb. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan ordusu! Hadrutun azad olunması müharibənin dönüş nöqtələrindən biri hesab olunur. Oktyabr ayının 7-sində başlayan əməliyyat oktyabr ayının 9-unda uğurla, qələbə ilə yekunlaşdı və silahlı qüvvələrimiz artıq Hadrut, həmçinin Ərgünəş dağı yüksəkliyini öz nəzarətinə götürdü. Bununla da silahlı qüvvələrimiz Cənub cəbhəsi istiqamətindən Qarabağın dağlıq hissəsində ilk əsas mövqeyini tutmuş oldu. Hadrut
Hadrutun ən hündür nöqtələrindən birindəyik. Bizdən solda Cəbrayıl rayonu, sağda isə Hadrut qəsəbəsinin özü yerləşir. 2020-ci ildə şanlı ordumuz məhz bu istiqamətdən daxil olaraq Hadrut qəsəbəsini işğaldan azad etmişlər. O gün, bugündür ki, şanlı üç rəngli bayrağımız Hadrutun ən yüksək nöqtəsində dalğalanır. Hadrut azad olunduqdan sonra Azərbaycan ordusu Böyük Kirsdağı, Qırmızı Bazar, Şuşa və Xocavənd istiqamətində irəliləməyə başladı. Orda üstünlük əldə edərək Füzuli Qarğabazar istiqamətində hələ də ordumuzla döyüşən erməni silahlarına gedən təchizat yolunu bağladı. Beləliklə, Hadrut əməliyyatı müharibənin ilk 10 günlüyündə ordumuzun əldə etdiyi böyük uğurlardan biri, Ermənistan ordusunun isə çöküşünü aparan növbəti uğursuzluğu oldu. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, TV Xəbər, Xocavənd.